terror xalqının düşmanıyam. Mən dövlətçilikdə də demirəm indi burada. Nəsillikcə canımı vurmuşlar, həyatımı qoymuşlar. Özəlliyim, e, seyircilərdən gələn suallar var, WhatsApp-a da yazırlar mənə. E, kütləvi idman hərəkətinə başlamağın zamanıdır mı? Necə edək? Yəni idmanı necə populyarlaşdıraq, kütləviləşdirək ki, bu məsələdəki e, prosesləri bir qədər, yəni xalqın millətin xeyrinə çevirə bilək. Ondan yəni mafiyanın xeyrinə, o millətin xeyrinə. Bəli, ondan ötəri bütün sistem dəyişməlidir. Bu korrupsiyanın yerlərdən canını qurtarmalıdır bu millətin cənab prezidentimiz. İdmanı başa düşən, intellektual səviyyə malik olan insanlar, təmiz adamlar cəlb olunmalıdır. Bunlar hamısı əlləri çirkab içindədir. Bunları buradan çıxar, ora qoy, həmin şeydir. Bunları yerli köklü bunların kəsmək lazımdır. Mən İdman Nazirliyinə deməyəcəm adamını. Son vaxtlar deydi mən Tirzait mənim vallah bizlik deyil, özü hörmət elədiyim adamdır. Bizlik deyil, səni yuxarıdan qara səhaya qardaşım. Mən nəyinəmişəm, mən qara səhə caduşumuşam. Sadəcə yerə gəlmişkən İdman Nazirliyindəki strukturlaşma idmanın inkişafına xidmət eləyir, yoxsa pulun bölüşdürülməsi? Pul bölüşdürmək idmana biri desin ki, mənə gəlsin, desin ki, Zait müəllim səf deyirsən. Ancaq pul bölüşdürməkdir. Qeyrəm. Soruşursan İdman Nazirliyində işləyirlər. Olimpiya İdman Evinin nədir? Qeyr-Olimpiya İdman Evinin nədir? Bilmirlər. Ayıbdır, ayıb. Siz də gələndə idman. Bu dərəcədə. Bəli, bu dərəcəyə bilirsən. Bilmirəm. Mən öyrət elədim. Elə bilirsiz, çoxları bilir. Mən adlarını Çeç Nazir bilir. bilir. Bilmirlər. Bilmir. Kişi də idmandır. Amma Olimpiya İdman Evinin nədir? Qeyr-Olimpiya İdman Evinin nədir? Bilmirlər burlardan nə gözləyirsən? Bunların hansını prezident kökünü kəsməyə